İşğaldan azad edilmiş ərazilərimizdə dislokasiya olunan bölmələrimizin hərtərəfi mühəndis təminatı üzrə tədbirlərin icrası davam edir. Laçın dağlarında dəniz səviyyəsindən 1874 metr yüksəklikdə yerləşən bölmələrimizin maddi texniki təminatının yaxşılaşdırılması və həmçinin burada aparılan xidmətin daha yaxşı təşkili üçün ərazidə yol çəkilir. Bu infrastruktur yaxınlıqda yerləşən bölmələrimiz arasında rabitə əlaqəsini və qarşılıqlı əlaqəni operativləşdirilməsini təmin edir. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işləri aparılır. Ordumuzun mühəndis istehkam bölmələri işğaldan azad olmuş ərazilərimizdə bölmələrimizin hər tərəfli təminatını yüksək səviyyədə təşkil olunması üçün üzərimizə düşən vəzifələri layiqincə yerinə yetirir. Ərazilərdə partlamayan mərmiləri, minaları aşkar olunması və zərsizləşdirilməsi prosesi uğurla davam etdirilir. Avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz hərəkəti üçün yollar minalardan təmizlənir, bərpa olunur. Dağlıq ərazilərdə yerləşən bölmələrimizin mövqələri istiqamətində yeni yolların çəkilməsi üzrə mühəndis işləri icra edilir. Bugünə də xeyli sayda mina və partlamamış döyüş sursatı utilizasiya edilir. Azad edilmiş ərazilərimizdə minaların və partlamamış döyüş sursatlarının aşkarlanması və zərərsizləşdirilməsi üzrə tədbirlər davam etdirilir.